Slow down. Bu oğlum Vüsal, bu da bacısı, kızım, Hoşbəxt. Yoldaşıdır. Yoldaşıdır. Bu da mənim. Bu da elə Fazil özüdür. Bu bakmış təkincə, niyə tarixi var? Solmazdı o da, Fruzlu da mən. 76-cı Lətin Üniversitetini qutarmışam, həkim-pediatr ixtisasım, uşaq həkimi. Məni ilk dəfə orada Seydlər kəndinə Kəlbəcərin. Kəndinə uşaq həkimi göndərdilər. Ona qədər o xəstəxanada uşaq həkimi yoxdur. Terapevt vardı böyüklər üçün, uşaq həkimi yoxdur. 2-ci il aprelin 7-sində ermənilər Ağdaman kəndinə hücum eləmişlər. Çapar kəndindən, onların Çapar kəndindən 6 nəfər cavan uşağı məhv eləmişdilər. Bir də əhalini qırmışdılar. Çox, 35 nəfər də onlardan. Mən təcil yardım maşını ilə, bizim xəstəxananın maşını ilə oradaydım. Deməli, həlak olanları, bir də yaralıları kömək edirdik. Yaralılara nə lazımdır yerli qaydada da, mənim orada gücüm nəyə çatırdı, yarasın sarı yemeyi, nəsin vurun belə. Amma onu göndərdim hamısının rayon mərkəzinə. Orada bizim 4 nəfər şəhidimiz oldu. Onlar şəhidlər xiyabanında uşaqların adı var. Biri mənim böyük qardaşımın oğlu Natiq idi, iki uşağı qaldı körfəsi, onun heç tapa bilmədik, itkin düşdü, meydin tapa bilmədik. Qırx il ömrümü o torpaqda keçirmişəm, orada ailə qurmuşam, orada əhalinin içində adı çox hörmət qazanmışam, işləmişəm, kənd oğluyam mən. Həmişə arzumuz olur ki, torpaqlar qayıtsın, qayıdaq öz torpağımıza. Mənim məhləmin qabağına tərtər çay axır. Su axır, tərtər çay. O məhsul, ora çox məhsuldar yerdir, çox qəşək yerdir. Hər nə olsa çalışacağım ki, qalan ömrümdə orada həsr eləyəm. Yenə bir həkim kimi də xalqa xidmət eləyəm, tanıyırlar, bilirlər. Bir də ki, arzum odur ki, elə yaşayam o torpaqda ömrümü başa çatdıram. Bundan böyük arzum yoxdur. Kəndə çatanda uzun şam deyirik. Onun ayağından, ayaq yalın düşəm, maşınlandır, hər nədəndirsə. Düşəm düz evlərimizin yanına qədər gedəm, gedən kimi də çıxam qəbirsanlığa. Qəbirsanlıqda mənim 45 yaşlı anam yatır. Onun görün məzarını tapıram, tapmıram. Axır ki, nə isə bir oralara baş çəkəm. Əli Köv, Natiq Səyavuşoğlu, qardaşım oldu.